Şabanı, boynu bütün çiçəklər, Vüsalına getməyən, saha gəlməz ürəklər, Məzarlar sıra-sıra, baş daşları yan-bayan, Bu torbaqda uyuyur, saysız git qəhrəman, Şəhidlər xiyabanı, qəlbimizin yaşları, Necə sevən ürəyin, narkom cansıydaşları, Şəhidlər xiyabanı, tarixin bir hünəri, Millətin məhvə məhcum, Düşünən beyinləri, şəhidlər xiyabanı, canımızdan köçən can, şəhid verirsə demək, yaşayır Azərbaycan. Haq yoluna dönməyəcək azad